Karantin rejimi müddətində vətəndaşlar itlərini yalnız yaşadıkları ərazinin həyətində gəzdirə bilərlər. Bu, digər insanlarla təması azaldır və koronavirus təhlükəsindən uzaq olmağa kömək edir. Bəzi vətəndaşlar isə problemə daha həssas yanaşır və hətta ev itini ümumiyyətlə bayra çıxarmırlar. Balaca itim var, o gəzməyi ümumiyyətlə çox sevir. Lakin pandemiya dövründə o demək olar ki, bütün karantini evdə qaldı. Gün ərzində 2-3 dəfə o ümumiyyətlə çıxardırılır da həyətə. Lakin pandemiya dövründə o demək olar ki, öz rejimini pozmadan 2-3 dəfə eyvana çıxırdı. Lakin itlərini saatlarla həyətdə gəzdirməyi xoşlayanlar da az deyil. Xüsusi karantin rejimində insanlar ev itlərini açıq havada gəzdirmə müddətinə də diqqət eləməlidirlər ki, sağlamlıq baxımından həm özlərinə, həm digərlərinə təhlükə yaratmasınlar. Mütəxəssislər bildirirlər ki, pandemiyadan əvvəl itlər gün ərzində 3 dəfə bayra çıxarılırdısa, bu müddətdə onları 2 dəfə gəzdirmək kifayətdir. Sabah akşam aslında gün ərzində çıxartmaq 15-er dakikadan fazla olmayacağı şəkildə sadəcə hayvan ehtiyaclarını gidermək amacıyla gezintiyə çıxartmaq ən önəmlisi. Ev heyvanlarının günəş şüaları altında çox qalmamasına da diqqət edilməlidir. Onları daha çox axşam saatlarını havaya çıxarmaq məsləhətdir. Günel İlqar, Arif Məmmədov, Nuray Mustafa, Teleser.